Tamam, insan dostlar, bu nesnelerle birlikte değişim part 4'ünü seçeyim. Başladık. İlk oyunumuz Hoodless'tir. 16'da bir final. Götürey o topu. Götürey o topu. Götürey o topu geçer. Say bari. Crazy. Framboski'ye. Framboski Lukaku'ya gelmedi. İndi Framboski attı Lukaku'ya pasını. Lukaku. Lukaku kaptı. Bu arada burada bir yok mühteşem gol attık. Ben şey yiyeceğim diye. Ayda. Safiye bastım. Aha. Mateusz. Bir yok da vurdun. İndi de. Mateusz top ayağına saklı yağmur. Bir yok. Dostlar öyle bir şey gol attım. Mateusz ne? Luka. Ben şimdi o öyle bir şey gol attım. İndi. Şeye bak da, yine topu ayağında saklayan Nur bir yok oradan gol atır. Kalk onu yemediğini ilgi indi. Yedi şeye bak Framboski. Olmuri Framboski eleyemirsin. Zərbələrini çok pisdi onun. Zərbələrini gücləndirməlidir. Biraz upgrade almalıdır. Oradan etir pas çeşdi Allah'ım. Biz düz əməlli bir tane pas atamırıq. O, Lukaku'dan gidin nə tərsə topu götürüb oradan pas atır. Ancaq qalır bunlarda. Soğusa bəsə bəlkə Lukaku'ya buradan pas atar. Crazy. İndi Matos. Matos götürdü ondan. Framboski çətin olsa da attı pasını Lukaku'ya. Lukaku indi. Lukaku. Lukaku da. Framboski olmadı. Saybari. Gol dedim. Ay Lukaku da. Kalk niye böyle pis oynuyorsan sen? Niye de? Niye adam bezdirsen Lukaku ile. Ya yine Lukaku. Ya da sana. Geçeceğim Lukaku. 3-0. 3-0. Başladı yine Saibari, Mateusz, Lotomba, Framboski olmadı. Darling götürersen geçer. Laval attı. Kihikuno, Lukaku, Romelu Lukaku. Aaa direk. Çok pis oldu. O ne tər direk olabilir? O ne tər direk edilə bilər, hə? Bezdirməyində adam o nə tər dirəkdi. Az qala dördüncü qola sevinəcəkdik. Az qalmış dördüncü qola sevinməyimizə girəcəkdik bir-birimizə. Geçşey pas gəldi amma Lukaku götürdü. Oyuncudan qərbə səs gəldi və 4-0. 4-0. Attık Lukaku'ya. Lukaku indi. Lukaku. Orada Lotomba'nı gördü ama Lotomba indirilmedi. Framboski götürdü. Attı. Ay. Pas geçmedi. Framboski yine götürdü. Attı pasını Lukaku'ya. Lukaku indi. Lukaku olmadı. Lukaku olmadı. Atanmadı. Eleyemedi onu. Mulbi.
Ay, Bellingham'dan böyük səhv gəldi, amma Gibson götür topu, pası səhv atdı. Və Glegolinho götürdü. Lukaku da keçənmədi. Roberto nə isə? Lukaku indi. Lukaku'dan götürdülər topu çox qəribə bir şəkildə. Bellingham attı. Lukaku! Ölü bir Lukaku. Nə tər oynamaqdır Lukaku? Sən belə öyrətmişsin Lukaku. Gibson götürdü. Gibson da götürdü o topu. Darlinglər isə nətər çatmır Frambowski top. Nətərdə? Nəysə, Lukaku götürdü. Frambowski attı pasını. Deruç döndü. Baxdı, attı. Gibson və gol! 5-0 attı Gibson. Tapamadım nə söz deyəcəyimi. 5-0, 5-0. Və oyun da burada qurtardı. İkinci oyuna keçirik. Son 7 oyundan sonra artıq Liqa qurtarır. Çempion müəyyən olunacaq. Ayda pas keçmədi. Götürdük. Nə avantajı? İştiraf var idi orada avantaj ver. Korpus vuranda. Onun arası iştiraf dedim. Bu nətər hakimlərdir belə? Bütün bot hakimlər gəlib bizə ye. Cobe. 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 Bellingham. Bunu da adı ancaq mən Cobe deyirəm. Da Cobe deyəcəm. Adı yazıldığı kimi deyəcəm. Lukaku sıyrıldı Lukaku. Lukaku. Atanmadı Lukaku. Çox yaxınlaşmışdı. Səsim baxdı artıq qışqırmaqdan. Laval. Frambowski çatmadı. Cobe. Bellingham Lukaku indi. Lukaku gedir. Zərbəsi və gol deyil. Təəssüf ki, gol deyil. Lukaku indi. Godinho götürdü ama təzdən götürdülər topu. Laval aldı topu. Attı pasını Lukaku'ya. Lukaku da attı. Frambowski yenə yoxladı ama gol olmadı. Oy, səsim battı. Mateusz. Lukaku. Çatamadı ama korner bizimdi. Frambowski. Lukaku. Hara attın ay Lukaku. Sen kəllələrin yaxşı deyil. Ay Lukaku bu oyun da var. Neyse indi qaç başlattı oyunu. Johnson attı pasını. Aman boli bir attıra qapçıya. Qapçı uzaqlaşdırdı topu indi. Musabadan götürəcəyimi. Lukaku Bernarddan götürəmədi ama pası səhv atdı deyə Lukaku başlayacaq indi. Lukaku attı Darlingə. Darling. Mulubi. Attıq Frambowski. Laval. Qəribə pas atmışdı. Lukaku indi. Attı pasını Frambowski. Frambowski qapçı. Qapçıdan çox qəşəng qurtarış gəldi dostlar. Frambowski. Darlingi çölə getdi. Niyə kornerlər qol olmur axı? Bezdim bu kornerlərin qol olmamasından. Artıq yetər. İlk hissə 1-0 qurtardı. İkinci hissəyə başlayırıq. İkinci hissə başladı. Onlar başlayır. İndi Ugbo'dan götürdüyü top. Ama yenə iştiraf. Allah'ın bəstirində. Bezdirdi məni daha.
Ben bu nətər iştiraflar deyil belə? Ciz-ciz yerlərdə iştiraf verir. Framboşki. Framboşki açıb təzələndirmək. Framboşki və Mateus indi. Lukaku keçmədi, keçmədi. Molbi, Framovski, Lukaku indi. Lukaku keçdi. Lukaku. Lukaku qabağı vaxtdı Lukaku. Qabağını açmasaydı 100% vurmuşdu o qolu. Lukaku qapçı yenə. Yenə qapçı, yenə qapçı. Framboş qatdı. Lukaku yenə qapçı. Qapçı nə edir bu gün? Beatl atdı. Laval uzaqlaşdırdın. Sən o nə tən? Sən nə qarsan ay? Ay, bunlar niyə belə oynayırlar? Bezdirdilər məni artıq. Mən bunlarla necə oynayacağım başa düşmürəm. Framboşki. Keçdin. Nə tez sürət dolanmırsan o qapçıdan, Framboşki. Yeter artıq səsin, bax, deyişin. Bu nədir pastı, Allah aşkına, bu nədir pastı. Nəysə, Fram... Niyə buraxırsan Framboşki, hə? Bax, niyə buraxırsan? Allahım, bu Framboşki nə bot oyuncuymuş, hə? Biz bunu niyə aldıq, İndi Molbi, Molbi, götür də Molbi, Raufi. Tam oyuncularına necə gəlib rəqibin? Roberto, Lukaku, Framboski indi. Framboski, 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 qap, üstdən getdi top. İndi Framboski, attıq. Zərbə! Yenə qol deyil. Yetər artıq. Bezdirdiniz məni. Niyə qol atamırsınız axı? Bu qədər çətindir mi qol atmaq? Ofsayd verəcək ona bura indi. Nə dedim mən? Nə dedim də? Niyə ofsayd var orada? Bezdim mi boğazım qurudu. Mən niyə heç şey deyiləsə oynayanda istəndirəm. Oyun özü istəyir də. Nəsə, indi Framboşki gedir. Framboşki bu atmadan gəlmədi. Bu atmadan gəlmədi. Qol! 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 Bu da son. Bu da son. Bu da son. Və kim gəl qutardı? 0 qutardı. Nəsə, dostlar, videomuz bura qədər olsun. Boğazım qurudu. Sağ olun. Part 5-də sabah görüşərik. Ondan sonraki oyun Balekan oynandı. İkinci turdaydı. Thank you.